Çində və Mərkəzi Asiya regionundan Türkmənistan limanı vasitəsilə Azərbaycana və buradan da Avropaya yeni marşrutun reallaşması üçün gələn il əsaslı addımlar atılacaq. Bunu Qırğızıstanın BMT-nin Cenevrə ofisindəki daimi nümayəndəsi səfir Omar Sultanov Space regionun qlobal bağlantı qovşağına çevrilməsi mövzusunda Bakıda keçirilən iqtisadi forumda bildirib. İTV-yə eksklüziv müsahibəsində isə səfir Omar Sultanov qeyd edib ki, gələn il Çin, Qırğızıstan, Özbək Pakistan dəmir yolunun tikintisinə başlanılacaq. Dəmir yolları Çin, Qırğızıstan, Özbəkistan layihəsi 1997-ci ildən müzakirə olunur. Bir neçə il əvvəl bütün layihənin texniki iqtisadi hissələrini hazırlamışıq. Tikinti işləri gələn il başlayır. Biz yolu maksimum 2-4 ilə çəkəcəyik. Yol Çin, Qırğızıstan, Özbəkistanı və daha sonra Türkmənistandan keçən mövcud yolları birləşdirəcək. Türkmənistan limanı vasitəsilə biz Azərbaycana yeni marşrut açacağıq.